Təəssüflər olsun ki, Azərbaycanda ölüm səbəbləri arasında yol qəzaları daha çox rol oynayır. Məsuliyyətsiz sürücülər, diqqətsiz piyadalar və s. çətinliklər bu məsələni biraz da gəlizləşdirir. İşıqfor yeraltı və yerüstü keçid olduğu halda hardan gəldi keçən piyadalar təkcə özünü deyil, başqalarının da həyatını təhlükəyə atır. Bunu yəqin ki, hər birimiz ən azı bir dəfə gün ərzində, bir dəfə küçələrdə hərəkət edərək istəyir sükan arxasında, istəyir piyada kimi şahid oluruq. Və dünənləri axşam saatlarında təbii ki, küçələr olur ki, bəzi yerləri qaranlıq olur, bəzi yerləri işıqlandırır. Görürəm, bir cavan anadır və iki körpə uşaq. Çox körpə idilər, yəni yəqin 3-4 yaşları olardı və küçəni lazım olmayan yerdə keçirdi və uşaqlar həqiqətən də ayaqları dolaşdı və onları belə sürüdü sanki. Və bir anlıq düşündüm ki, əgər bu uşaqları sevməyəcəkdinsə, niyə onları dünyaya gətirdin? Dünyaya gətirmirsənsə, niyə onları sevmirsən? Bax, belədir vəziyyət. Ona görə özünüzü sevin, qarşınızdakı insanları da sevin ki, küçəni ən azından lazım olan yerdə qaydada keçin ki, heç kimin başı ağrımasın. Vətəndaşlar həyatlarını təhlükəyə ataraq avtomobil yolundan keçməyə cəhd göstərirlər. Bu isə onların həyatı üçün olduqca təhlükə yaradır. Bəs buna səbəb nədir? Yeraltı və yerüstü piyada keçidlərinin olmasına baxmayaraq, insanlar niyə buna əməl etmir? Mən evdə xəstə uşaq qoymuşam. Məcburiyyət qarşısında belə getməm lazımdır, ona görə. Tələsirib evdə qonağım var. Niyə piyada keçidindən istifadə edəmirsiniz? Olur da görürsün, tələsirsən məcbursan getməyə də. Axı, sizin canınız üçün təhlükəlidir? Mən nəzərə alaraq da gələn dəfə. Deyim var, bəli, pləkan düşə bilmirəm. Xala aşağı düşə bilmir, mənə çəkmirsən. Bəs sən niyə keçmirsən, balaca? Mən dedim də onlara, gəlmə. Sən nə dedin onlara? Dedim ki, gəlmə, metro keçirdiyindən keçək, altdan. Dedilər ki, öyle beləcək. Haqqıdan, mən operasiyadan düşmüşüm, qalxa bilmirəm, minə bilmirəm nərdi. Pilləkənləri qalxıb yenə bilmirəm. Çətinliyi odur ki, yalnız sürücülərin üçün o yaradır təhlükəni ki, sərnişinlər maşının üstünə gəlirlər, lazımsız yerdən keçirlər. Ona görə o da sürücülərə böyük təhlükə yaradır. Piyada keçidindən keçsələr daha yaxşı olar. Təhv məndədir. Gələn dəfə olmasın, axı. Oldu, oldu xanım, oldu. Bura metronun inşaatçılar stansiyasıdır. Günün müxtəlif saatlarında, bax, vəziyyət bu cür olur. Yəni, vətəndaşlar öz canlarını təhlükə altına atır. Bu kimi halların qarşısına almaq və hadisələrin sayını azaltmaq üçün cərmələr tətbiq olunur. Yolun təyin olunmuş hissəsindən keçməyən piyadalar üçün cərmə 20 manat, keçiddə piyadaya yol verməyən sürücü isə 50 manat cərmə nəzərdə tutulur. Bardığımız müşahidələr göstərir ki, piyadaların iştirakı ilə baş verən yol nəqliyyat hadisələrinin böyük əksəriyyəti işıqlandırılmayan, xüsusilə də sükanın qaranlıq vaxtında və piyadaların hərəkəti üçün nəzərə tutulmayan yerlərdə baş verir və eləcə də nizamlanmayan piyada keçidlərindən keçən piyadalar da ilk növbədə yolu keçməzdən öncə əmin olmalıdırlar ki, nəqliyyat vasitələrinin sürücüsü ona yol verib və bundan sonra onlar hərəkətini davam etdirməlidirlər. Piyadaların çoxu tələsdiyi üçün keçiddən istifadə etmədiyini deyir, lakin tələsən tərsinə düşər. Ruhiyyə Valakişiyeva, Sənan Kərimli.